Hər vaxtınız xeyir. Sual vaxtı verilişində qonağımız Demokratiya və Rifah Hərəkatının sədri Quba Dibadoğludur. Qubat müəllim, xoş gördük. Xoşunuz olsun. Qubat müəllim, ilk sualım sizə Azərbaycanda minimum əmək haqqının artırılmasından və pensiyaların artırılmasından sonra sadə vətəndaşları daha çox maraqlandıran qiymət artımıdır. Sizcə Azərbaycanda qiymət artımı gözlənilirmi? Əgər gözlənilirsə, siz bunu nə vaxta proqnozlaşdırırsınız? Qiymətlər dinamikdir və qiymətlər həmişə artıma məruz qalır və çox nadir hallarda, əsasən yay mövsümündə Azərbaycanda son illərin praktikasından çıxış edəsək, qiymətlər ucuzlaşmağa məruz qalır. Yəni, söhbət ümumi qiymət indeksindən gedir, biz onu inflyasiya adlandırırıq. Və çox təəssüflər olsun ki, gerçək olaraq bu ilin mövsüm aylarında, söhbət yəni ki, iyun, iyul aylarından və avqust aylarından gedir, Azərbaycanda qiymətlər əvvəlki illərlə müqayisədə ucuzlaşmaq əvəzinə bahalaşdı. Yəni, əsasən meyvə, tərəvəz, bostan, eyni zamanda digər belə kənd təsərrüfatı məhsullarının qiymətindən söhbət gedir. O baxımdan artıq qiymətlərin start vəziyyəti, əmək haqqının artırılmamasından öncəki situasiya onu deməyə əsas verir ki, bu dəfə qiymət artımı əvvəlki ilə müqayisədə daha təsirli olacaq. Çünki baza qiymətləri yüksəkdir. Düzdür, bunu Dövlət Statistika Komitəsi elan elədiyi rəqəmlərdən görmək olmur. Dövlət Statistika Komitəsi ümumiyyətlə demək istəyirəm ki, inflyasiya göstəricilərini saxtalaşdırır. Mən dəfələrlə bu barədə açıqlama vermişəm. Mən açıqlama vermişəm. Hətta biz tədqiqat aparmışıq, araşdırmalarımız da göstəribdir ki, Dövlət Statistika Komitəsi rəsmi olaraq açıqladığı inflyasiya göstəricisi gerçəkliyi təhrif eləyir və gerçəkdən həqiqətən daha yüksək qiymət artımından söhbət gedir, amma Dövlət Statistika Komitəsi həmişə çalışır ki, aşağı səviyyədə inflyasiya olduğunu elan eləsin. Və bununla əlaqədar olaraq vaxtı ilə 2006-cı ildən 2015-ci ilə qədər mənim özümün də işlədiyim İqtisadi Tədqiqatlar Mərkəzi tərəfindən alternativ inflyasiya hesablamaları aparılıbdır. Eyni metodologiya ilə eyni demək olar ki, ərazilərdə və müxtəlif qiymət obyektində biz qiymətlər üzərində statistik müşahidə aparmışıq. Əldə etdiyimiz nəticələri də demək olar ki, eyni formul üzrə inflyasiya göstəricisini hesablamışıq. Amma sonda ortalığa çıxan aylıq inflyasiya göstəriciləri həm ümumilikdə, həm ərzaq, həm qeyri-ərzaq, həm də ki, xidmət paketi üzrə Dövlət Statistika Komitəsinin açıqladığı qiymət indeksindən fərqli olubdur və bizim inflyasiyamız onlara müqayisədə ən azı 2-3 dəfə ölkədəki qiymətlərin səviyyəsinin yüksək olduğunu təsdiq edibdir. Yəni, bu artıq bir müşahidə deyil, bu tədqiqatın nəticəsində ortalığa çıxmış bir nəticədir və bu baxımdan da həmin nəticəyə də söykənərək, hazırki müşahidələrə də əsaslanaraq qeyd eləmək istəyirəm ki, ölkədə inflyasiya səviyyəsi Dövlət Statistika Komitəsinin açıqladığı rəqəmlə müqayisədə, 2.7 açıqlayıb sonuncu dəfə, ondan müqayisədə daha yüksəkdir, dəfələrlə yüksəkdir. Və qiymətlərin artım üçün bazası, potensialı daha belə deyim ki, işlək eyni zamanda aktiv görsənir və mən hesab edirəm ki, xüsusilə də payız aylarında nə var ki, artıq əhalinin əlinə müəyyən vəsait daxil olacaq. Bu vəsait az deyil, çünki bu il üçün əlavə vəsait 2.3 milyard, növbəti il üçün isə 3 milyard nəzərdə tutulur. Yəni 5.3 milyardlıq əlavə vəsaitin təbii ki, dövrəyə çıxması istər-istəməz tələbi yüksəldəcək və tələbin yüksəlməsi o zaman qiymət artımını şərtləndirəcək. Xüsusilə də o ölkələrdəki Azərbaycan kimi tənzimlənən qiymət bazarı var, intisarçı qiymətlərin diktə edilməsi ilə əlaqədar problemlər var. Mən yəni ki, həm istehlacı kimi, həm iqtisadçı kimi əvvəlcədən qeyd eləmək istəyirəm ki, qiymət səviyyəsi artıma meyillidir və qiymət artırıcı faktorlarda çox aktivdir. Xüsusilə də sentyabrın sonlarında və oktyabrın əvvəlində biz bunu müşahidə edəcəyik. Çox güman ki, qiymət artımı davam edəcək aprel ayına qədər, yəni ki, növbəti ilin may ayına qədər biz qiymət indeksində daha belə deyim ki, yüksək templəri müşahidə eləmək məcburiyyətində qalacaq ki, bu da ailənin xərclərinin çoxalmasına gətirib çıxaracaq. Bir də daha çox apardığımız sorğular və əhali ilə görüşlər zamanı bəzən də şikayətlər olur. Daha çox insanları maraqlandıran suallardan biri də manatın taleyidir. 2015-ci ildə nisbətən deyə bilərik ki, manatın məzənnəsi sabit qalır və bəzən də az bir miqdar dəyişir. Sizcə bu sabitlik nə qədər davam edəcək? Cari ildə manatın məzənnəsində dəyişiklik baş verməməsi özü də ciddi və haqlı suallar da olur. Belə manat da dinamik olmalıdır qiymətlər kimi, iqtisadiyyata gedən proseslərə adekvat reaksiya verməlidir. Xüsusilə də ixalla, ixracla bağlı gedən proseslər hamısı məzənnə siyasəti ilə əlaqədardır. Çox təəssüf olsun ki, Azərbaycanın Mərkəzi Bankı, Maliyyə Naziri, Bütövlükdə Azərbaycan deyək ki,
dövlətinin o iqtisadi sahəyə məsul olan orqanları manatı əsas funksiyalarından biri olan tənzimləmə funksiyasından istifadə eləmədilər. Yəni manat yalnız ödəniş vasitəsi kimi, tədiyyə vasitəsi kimi istifadə olunur. Hal-hazırda manat digər iqtisadi siyasətin tənzimlənməsində, stimullaşdırılmasında istifadə olunmur və bunu deməyə əsas verir ki, əslində Azərbaycanda manatın sabitliyi heç də iqtisadiyyatın sabitliyinin göstəricisi deyil. Yəni manat əgər dəyişmirsə, məzənnə olaraq tərpənmirsə, bu dəyişikliklərə heç bir reaksiya vermirsə, yəni obrazlı şəkildə desək, demək olar ki, Azərbaycan manatı bir ölü vəziyyətindədir. Əslində nəzər salın digər ölkələrə, qonşu Gürcüstan, o cümlədən Türkiyə, Rusiya, Qazaxıstan, hamısının milli valyutaları məzənnəsində müəyyən dəyişiklikləri biz son dövrlərdə müşahidə eləmişik, çünki onlarda manatın da olduğu kimi deyil, özlərin milli valyutasının tənzimlənməsi daha çox bazar qüvvələrinin iştirakı ilə üzən valyuta rejimi əsasında həyata keçirilir. Azərbaycanda isə təəssüflər olsun ki, məzənnə siyasəti, tənzimlənən siyasətdir, heç bir bazar qüvvələrinin iştirakı yoxdur. Valyuta bazarında yeganə iştirakçı Azərbaycan dövlət neft fondudur və belə olanda manat olan risklər də artır. Digər tərəfdən biz kənar riskləri neytrallaşdıra bilirik. Də ki, Türkiyədə baş verənlər, Rusiyada baş verənlər və yaxud da Amerika Birləşmiş Ştatlarının federal ehtiyat sistemində qəbul edilən qərarlar Azərbaycan manatına təsirsiz olur, amma risklər getdikcə artır və riskləri yaradan əsas səbəb də Azərbaycan neftinin dünya bazar qiymətidir. Bugün dünya bazar qiyməti demək olar ki, manatın sabitliyini saxlamaq, hətta manatı belə deyək ki, möhkəmlətmək üçün müəyyən əsaslar yaradır. Amma sabahları neftin dünya bazar qiymətində hər hansı bir ucuzlaşma baş verərsə və yaxud da Azərbaycanın ixrac neftinin həcmində azalma müşahidə olunarsa, ölkənin valyuta gəlirlərinin tövlükdə götürəndə əvvəlki illərlə müqayisədə aşağı düşməsi, son nəticədə tədiyyə balansında da, xarici ticarət balansında da müəyyən kəsirlərə gətirib çıxara bilər və əgər tədiyyə balansında kəsir yaranacaqsa, manatın yenidən devalvasiyası bir daha gündəmə gələcək. Hal-hazırda yenidən devalvasiya ehtimalı yoxdur və mən düşünürəm ki, baxmayaraq ki, avqust ayında valyuta bazarında fəallıq olur, daha çox valyutaya tələbat yaranır və bu adətən davam eləyir və özünün pik həddinə dekabr ayında çatır. Amma dekabr ayında da bilirsiniz ki, həm də şirkətlər özlərinin ilin sona çatması ilə əlaqədar olaraq xarici borclarını ödəyirlər və xarici kreditorlarla hesablaşırlar, onda da valyutaya tələbat artır. Bu baxımdan ən pis variantda, belə deyək ki, manatın devalvasiyası yəqin ki, bu ilin sonunda və yaxud da gələn ilin əvvəlində ola bilər. Söhbət yenə də ondan gedir ki, dünya bazarında neftin qiymətində əgər ucuzlaşma baş verərsə. Amma hal-hazırda bizim valyuta gəlirlərinə təsir göstərən yeganə faktor dünya bazarında neftin qiyməti deyil. Azərbaycanda neft hasilatı azalır, qaz hasilatı artır. Amma qaz hasilatından gəlirlər neft hasilatının azalmasından itkiləri tam şəkildə kompensasiya edə bilmir. Qaz hasilatından və qazın ixracatından bizim gəlirlərimiz neftdən olan itkilərin ən yaxşı halda 15-20%-ni kompensasiya edəcək və yenə də valyuta gəlirlərinin azalmasını biz müşahidə edəcəyik. Əgər belə davam edərsə, yəni ki, ölkədən ixrac olunan xam neftin və yaxud da neft məhsullarının həcmində də azalma müşahidə olunarsa, dünya bazarında neftin qiymətinin ucuzlaşması qeydə alınarsa, onda yəqin ki, növbəti ildə biz yenidən manatın devalvasiyası ilə qarşılaşacağıq. Digər bir tərəfdən düşünürəm ki, 2021 və 2022-ci illərdə xeyli ağır illər olacaq. Çünki Azərbaycan dövlət neft şirkətinin əsas kredit öhdəlikləri, onu geri qaytarmaq məcburiyyəti həmin illərə təsadüf eləyir və bizim manat üçün ən riskli illər 2020 və 2021-ci illər olacaq. Bir də bayaqları qeyd elədiniz siz danışığınızda, növbəti il üçün xərclər artırılıb. Bu xərclər nəyin hesabına ödəniləcək? Belə bir plan var mı? Hökumət büdcə layihəsini gələn üçün elan eləyibmi? Sizin proqnozlarınız hardandır? Bu artırılan vəsaitlər nəyin hesabına ödəniləcək? Çox maraqlı bir məsələyə toxunduq və həqiqətən bizim gözləmədiyimiz halda Azərbaycanda minimum əmək haqqı 130 manatdan 250 manata qaldırılır. Eyni zamanda minimum pensiya demək olar ki 73% artırılır. Əlavə olaraq həm də bir sıra dövlət büdcəsindən maliyyələşən təşkilatlarda, hüquq mühafizə orqanlarında, prokurorluqda, məhkəmədə əmək haqqları kəskin şəkildə artırılır. Diaqnostik müayinədən keçən təhsil işçilərinin maaşları 20% artırılır. Yəni bunların hər birinin özünün sosial tələbi var, sosial yükü var və bunların hamısı da biz büdcənin üzərinə qoyuruq. Və bu halda bu il üçün nəzərdə tutulan 620 milyon manatlıq
əməyin ödənişi artımı xərci artıq ilkin hesablamalara görə 2,3 milyard manata qədər çoxalıbdır. Demək, söhbət ondan gedir ki, ən azı 1,7 milyard manat hazır ki, büdcədən əlavə vəsait mənbəyi tapmaq lazımdır. İndiki halda bu digər xərclər, eyni zamanda deyərdim ki, xərclərinin bölüşdürülməsi, son təyinatı, icra hakimiyyətin tərəfindən həyata keçirilən, icra hakimiyyət deyəndə mərkəz icra hakimiyyətləri nəzərdə tuturam, xüsusilə də Maliyyə Nazirliyi tərəfindən həyata keçirilən xərclərdən müəyyən mənada vəsait ayırmaq mümkündür. Yəni bu il ola bilər ki, gömrükdə də sahibkarları sıxmaqla, vergi orqanlarında da sahibkarlıq üzərində nəzarəti artırmaqla əlavə daxil olmalara nail olmaq mümkündür. Amma nəzər almaq lazımdır ki, bu iki vəziyyət yəni bütöv ilə şamil olunmur. Söhbət ondan gedir ki, minimum əmək haqqı son 4 ayda 250 manatdan ödəniləcək. Eyni zamanda adını çəkdiyim orqanlarda maaşların artırılması son 4 aya təsadüf edəcək. Amma növbəti il biz həmin o yüksək maaşları və yaxud da 250 manatın minimum əmək haqqını bütün il boyu ödəmək məcburiyyətində qalacaq. Və ona görə söhbət yalnız 3 milyard manatlıq artımdan getmir. Növbəti il həm də Azərbaycanda tibbi sığortanın tətbiqi idi. Tibbi sığortanın əsasən dövlət tərəfindən maliyyələşdirilməsi əlavə vəsait mənbəyinin də büdcədən həyata keçirilməsini zəruri eləyir. Belə olanda indiki büdcə ilə müqayisədə növbəti ilin büdcəsi ən azı bir 4 milyard çox olmalıdır. Yəni bu 4 milyardın artırılması təbii ki, əlavə daxil olmalar hesabına mümkün ola bilər. Neftkərlər hesabına bu mümkün deyil, çünki ötən ilin yayında biz fiskal qaydalar qəbul elədik və Azərbaycan hökumətinin qəbul etdiyi fiskal qaydalara görə Azərbaycan Dövlət Neft Fondundan dövlət büdcəsinə transferin həcmi onun maksimum məbləği həm də icmal büdcəsinin gəlirlərindən asılıdır. İndiki halda mən düşünmürəm ki, növbəti ildə icmal büdcənin gəlirləri bu illə müqayisədə yüksək olacaq. Hesab edirəm ki, ən yaxşı halda növbəti ildə 11,3 milyard manatlıq Dövlət Neft Fondundan dövlət büdcəsinə transfer nəzərdə tutula bilər. Yerdə qalan təxminən bir 10 milyard manat vəsait dövlət büdcəsinə Vergilər Nazirliyi və Dövlət Gömrük Komitəsinin xətti ilə mədaxil oluna bilər. Yenə də göründüyü kimi bir ən azından bir 5 milyardlıq əlavə vəsaitə ehtiyac var ki, hətta biz 1,5-2 milyardlıq büdcə kəsiri proqnozlaşdırsaq da bu 5 milyardı büdcəyə cəlb eləməliyik ki, qəbul etdiyimiz qərarlara rəğmən minimum əmək haqqını və maaşları biz vaxtında ödəyə bilək. Mən hesab eləyirdim ki, bir mənbə yəqin devalvasiya ola bilər. Ola bilər ki, devalvasiya etməklə Azərbaycana daxil olan valyutanın manata çevrilən həzmi artsın. Tutaq ki, 10 milyard dollarlıq Azərbaycana valyuta daxil olur və 10 milyard dollar hal-hazırda 17 milyard manat deməkdir. Əgər manatın məzənnəsində ucuzlaşma baş verərsə də ki, 2 manat 1 dollar olarsa, həmin 10 milyard dolları biz 20 milyard manata çevirə bilərik. Buradan 3 milyard manat süni olsa da əlavə vəsait qazanmaq mümkündür. Digər bir tərəfdən gizli iqtisadiyyatı legallaşdırmaqla buna nail olmaq olar. Bu isə anti-korrusiya, anti-insarçılıq siyasətinin gücləndirilməsini tələb eləyir və maliyyə amnistiyası tələb eləyir. Bu barədə hələ ki, məndə məlumatlar yoxdur. İşitmişəm ki, müəyyən bir amnistiya getmək istəyir hakimiyyət, amma inanmıram ki, indiki şəraitdə amnistiyanın da ciddi effekti olsun. Bugünlərdə, yəqin ki, sizin də diqqətinizi çəkdi, Lerikdə, Relax istirahət mərkəzində gedən proseslərdən bəlli oldu ki, o boyda 20 obyekt olan, 14 hektar sahəsi olan istirahət mərkəzi bu ilin 7 ayında cəmisi 972 manat vəsait ödəyibdir. Yəni, aya böləndə 138 manat vəsait edir və bir obyektdə təxminən 7 manat vəsait düşür. Təsəvvür edirsiniz ki, nə qədər böyük potensial var gizli sektorda, gizli iqtisadiyyatda və yalnız potensial istirahət mərkəzlərində deyil, yəni ki, oliqarxların nəzarət elədiyi biznes şəbəkələrində deyil. Məsələn, deyək ki, Sədərəkdə və Binədə əgər vergi yığma mexanizmi dəyişərsə, orada gizli iqtisadiyyat liqallaşarsa, oradan da müəyyən maliyyə potensialı var və büdcə əlavə vəsait cəlb eləmək mümkündür. O halda mən düşünürəm ki, çox ciddi şəkildə gizli iqtisadiyyatın liqallaşdırılması prosesi getməlidir. Mən inanmıram ki, ayrı-ayrı oliqarxlar deyək ki, xaricdə və digər yerlərdə kapitallaşdırdığı, depozitləşdirdiyi vəsaiti Azərbaycana gəlsinlər, büdcəyə mədaxil eləsinlər. Yəqin bunlar baş verməyəcək. Ona görə də mənim iki versiyam var. Bir versiya devalvasiyadır, ikinci versiyada ki, gizli iqtisadiyyata, insarçılığa və korrusiyaya qarşı kəskin bir mübarizədir. Doğrusu, ikinci versiya indiki siyasi şərtlər təmin edəcəyini demək çox çətindir. İndiki siyasi şərtlərlə, tələblərlə, situasiyanın
nəzərə almaqla mən düşünürəm ki, yəqin ki, növbəti ildə devalvasiya həmin mənbələrdən birinə çevrilə bilər. Digər bir mənbədə borclar ola bilər, xüsusilə də büdcə kəsirinin maliyyələşdirilməsi üçün bir sıra beynəlxalq maliyyə kredit təşkilatından büdcəyə dəstək proqramları var. Həmin dəstək proqramından Azərbaycan yenə də borclanmaya gedər, ölkə əlavə vəsait cəlb edə bilər. Və bu dayəsində Azərbaycanın dövlət borclarının idarə edilməsi ilə bağlı bu yaxınlarda qəbul edilmiş strategiya ziddir. Çünki həmin strategiyanın əsas hədəfi Azərbaycanda xarici borcların həcminin azaldılmasına istiqamətlənibdir. Aydındır, Qubad müəllim. Bir məsələ də var. Nəqdsiz ödənişlər, nəqdsiz ödənişlərin miqdarı, hətta ötən ayın 31-də prezidentin keçirdiyi müşavirədə prezident özü də bu barədə şikayətini bildirdi və nəqdsiz ödənişlərin həcminin az olmasından və bunun da kölgə iqtisadiyyatını dəstəkləməyindən xəbər verdi. Sizcə nə baş verir bu barədə ölkədə? Niyə uzun illərdir ki, Azərbaycanda nəqdsiz ödənişlərlə bağlı artım müşahidə olunmur? Prezident özü də qeyd elədi ki, nəqdsiz ödənişlər olan aparatların sayı artmır. Hətta bəzi bir neçə il bundan əvvəl xatırlayırsınızsə Avropa oyunları və Eurovizya zamanı Azərbaycanda nəqdsiz ödənişlərin dövlət orqanlarda təşviqinə çağırırdı, müxtəlif tədbirlər həyata keçirdi, amma bundan sonra bu proseslər sanki dayandı. Bilirsiniz, fintech hesabatı var və bu qlobal bir hesabatdır. Mən onun son nəticələrlə də tanış olmuşam. Hətta Azərbaycanı Gürcüstanla və Ermənistanla müqayisə eləyəndə çox acınacaqlı bir vəziyyət yaranır. Yəni adam başına 100 min nəfərə belə dəyək düşən post terminalların sayına görə, o cümlədən bankomatların sayına görə və müştəri hesabı olan, banklarda müştəri hesabı olan vətəndaşların sayına görə 25 yaşdan aşağı olan, 50 yaşdan aşağı olan çox təəssüflər ki, bizim göstəricilərimiz çox aşağıdır. Birinci səbəbi hesab eləyirəm ki, gizli iqtisadiyyatdır. Çünki nə qədər çox nəqd dövriyə varsa, bir o qədər də çox korrupsiya əməliyyatları var və eyni zamanda gizli iqtisadiyyat var. Heç kəs korrupsiya pullarını köçürməyə ilə bank vasitəsilə həyata keçirmir və onlar təbii ki, çalışırlar ki, nağdlaşdırsınlar vəsaiti ki, o hesablaşmaları həyata keçirə bilsinlər. İkinci hesab edirəm ki, bu da çox əhəmiyyətli məsələlərdən biridir. Bankların infrastrukturu zəifdir, banklara etimad azdır. İnfrastrukturu zəif olduğuna görə post terminallar və eyni zamanda bankomatlar, onların saxlanması xərcləri təbii ki, bu günləri bankların indiki maliyyə vəziyyətində onlar üçün o qədər də əlverişli bir şərait yaratmır. Bankların etimadının az olması odur ki, vətəndaşlar öz pullarını gedirlər sandıqlarda, yastıq altında saxlayırlar, yəni ki, banklarda hesaba qoymurlar, depozit hesablarının sayı azdır, kredit hesablarının sayı azdır. Düzdür, son zamanlar kreditlər üzrə, sülədə istehlak kreditlər üzrə müəyyən bir artım var, amma istənilən halda nəzər almaq lazımdır ki, bayaq danışdığımız bu il üçün 2,3 milyard manat, növbəti il üçün 3 milyard manat, bunlar da nağd vəsaitlərdir və bu nağd vəsaitlərin dövrəyə çıxması banklardan kənarda olan nağd əməliyyatlarının hələ də həcmini yüksək olaraq saxlayacaq. Buna görə də hesab edirəm ki, haqlı narahatçılıqdır həm dövlət başçısı səviyyəsində, amma ilk növbədə nağd hesablaşmaların həcmini azaltmaq üçün korrupsiyaya qarşı ciddi mübarizə aparmaq lazımdır. Məsələn, Azərbaycan dövlət büdcəsinin investisiya maddəsi üzrə təxminən 6 milyard manata yaxın vəsaitin xərclənməsi nəzərdə tutulubdur. O vəsaiti xərcləyən təşkilatlar əsasən tikinti təşkilatlardır, podratçı təşkilatlardır, subpodratçı təşkilatlardır. Onlar arasındakı hesablaşmalar demək olar ki, nağd vasitə ilə həyata keçirilir və mən sizə deyim ki, çox ciddi şəkildə də orada böyük dövriyyədən söhbət gedir və vəsaitlər ayrı-ayrı oliqarxlara məxsus şirkətlər tərəfindən, biz ona abnalişka deyirik, nağdlaşdırılır və həmin vəsaitlər də podratçı ilə deyək ki, sifariş verən təşkilatlar arasında, subpodratçı ilə podratçı təşkilatlar arasında bölüşdürülür. Hələ də Azərbaycanda nağd dövriyyə kifayət qədər banklardan kənarda olan nağd əməliyyatlar, nağd pulların həcmi yüksəkdir. Və təbii ki, ölkəyə əgər turizmi cəlb eləmək istəyiriksə, turistlərin ölkəyə gəlişini şərtləndirən bir səbəb də ölkədə olduğu zaman onun malik olduğu vəsaiti təhlükəsiz şəkildə idarə eləmək və bir yerdən başqa yerə daşımaqdır. Azərbaycanda əgər, hətta mən rayonlarda demirəm, Bakıda adi marketlərdə biz onu kartlarla ödəyə bilmiriksə, düzdür, böyük supermarketlərdə bu şəraitlər var, amma heç də hamı gedib supermarketlərdən alış-veriş eləmir ki, o halda turistlər də bundan əziyyət çəkir. İndi Azərbaycan vətəndaşları öyrəşiblər onsuz da cibdə pul gəzdirməyə. Mən sizə deyim ki, mən özüm də xaricdə tez-tez oluram, ümumiyyətlə, xaricdə olduğum zaman heç vaxt nağdı pul götürmürəm. Çox xırda bir
vəsait götürürəm ki, bəzən görürsünüz ki, tələb olunur ki, xırda məbləğləri nağdı ödəyək. Amma Azərbaycanda təəssüf olsun ki, cibdə yenə də pul daşımaq məcburiyyətindəyik və indiyə qədər ki, maliyyə siyasəti, bank siyasəti imkan vermədi ki, Azərbaycan vətəndaşları öz əməliyyatlarını, hesablaşmalarını nağdsız şəkildə həyata keçirsinlər. Digər bir səbəbi, yəni sonuncu səbəbi də ondan ibarətdir ki, Azərbaycanda maliyyə savadlığı aşağıdır. Azərbaycanda ciddi şəkildə maliyyə maarifləndirməsinə ehtiyac var. Bizim vətəndaşlarımız bunun üstünlüklərini bilməlidir, həm təhlükəsizlik baxımından, həm də ki, banklar stimullaşdırıcı vasitələrlə nağdsız dövriyyəni təşviq eləməlidirlər. İnsanlar bilməlidirlər ki, elə kredit kartından, elə bir debit kartından əməliyyat aparmaq son nəticədə dəki onlara əlavə vəsait qazandıracaq, alış-verişin hansısa bir faizini geri alacaqlar. Düzdür, bununla bağlı Vergilər Nazirliyinin son təklif elədiyi təkliflər paketində bilirsiniz ki, müəyyən məsələlər nəzərdə tutulubdur, amma çox adam bundan məlumatsızdır. Ona görə hesab edirəm ki, maliyyə savadlığı aşağıdır. İyunun 14-də Vergilər Naziri Milli Məclisdə çıxışı zamanı bildirib ki, nağdsız ödənişlərdən imtinaya görə məsuliyyət daşımaq kimi bir qanun layihəsi təklif eləyiblər, amma daxili nazirin çıxışında belə bir fikir var ki, daxili dövlət orqanlarının daxili razılaşmasında bu qəbul olunmayıb. Yəni ki, belə görünür ki, dövlət orqanlarının daxilində də bu nağdsız ödənişlərin stimullaşdırılmasında da maniyələr var. Necə düşünürsünüz? Bunun səbəbi nə ola bilər? Klassik mənada yanaşsaq və liberal nəzəriyyədən çıxış eləsək, yəni Azərbaycanda təbii ki, o sivil qaydalarla bank sistemi fəaliyyət göstərərdisə və Azərbaycanda eyni zamanda istehlakçılar, şirkətlər öz hesablarını açıq şəkildə, deyək ki, hesabatlı formada həyata keçirərdilərsə, o halda heç bir narahatçılıq keçirməyə dəyməzdir. Çünki pul mənimdir. Mən istəyərəm onu nağdı istifadə eləyərəm, istəyərəm nağdısız və bunu necə istifadə eləməklə bağlı kimisə cəza kəsməyi təbii ki, bu liberal iqtisadiyyat qaydalarına ziddir və o baxımdan həm də elə bir deyək ki, iqtisadi hüquqlara da ziddir, haqlara da ziddir ki, mənim öz vəsaitim həm də mənim mülkiyyətimdir. Mənim pulum da mənim mülkiyyətimdir və mən öz mülkiyyətimi, öz əmlakımın üzərində sərbəst sərancam vermək hüququna malikəm. Yəni, o anlamda dövlət orqanlarının bu qanuna dəki müqavimətini başa düşmək olar. Amma mən düşünmürəm, onlar bu təfəkkürlə məsələ yanaşıblar. Əsasən, dövlət orqanları özləri də bilirlər ki, nağdı dövriyyənin nağdı silahlaşdırılması, onların dəki gizli iqtisadiyyatla əlaqəli əməliyyatlarının azalması deməkdir və onların həmin əməliyyatlardan gəlirlərinin aşağı düşməsi deməkdir. O baxımdan müqavimət var və mən düşünürəm ki, istənilən halda Azərbaycan üçün alternativ olmayan məsələlərdən biri Azərbaycanda nağdsız hesablaşmaların həcminin artırılmasıdır və bundan da bağlı dövlət siyasəti daha sərt olmalıdır, davam etməlidir. Amma sərt olmalıdır o demək deyil ki, gelib cəza vermədilər ki, kimsə pulunu nağdsız yox, nağdı xərcləyir ona görə. Mən hesab edirəm ki, bu stimulaşdırıcı, təşviq edici vasitələrlə bir də ki, maliyyə savadlığını artırmaqla buna nail olmaq mümkündür. Amma buna dünən sırağa gün başlayıblar. Biz illərləndir bu söhbəti qaldırırıq. İllərləndir deyirik ki, iqtisadiyyatın çiçəklənməsinin əsas səbəblərindən biri ölkədəki nağdsız hesablaşmaların səviyyəsinin aşağı olmasıdır. 10 il, 15 il bundan əvvəl bu məsələlər qalxırdı və indi başlayıblar bundan bağlı qərarlar qəbul eləyiblər. İndirə o qədər asan deyil onu icra eləmək və təəssüflər olsun ki, Azərbaycanda bir çox qanunlar da, fərmanlar da, sərəncamlar da bunlar kağız üzərində qalır və xüsusilə də iqtisadiyyat sahəsində antikorrusiya, antiinflyasiya, antiinsarçılıq məqsədi olan, hədəfi olan belə fərmanların biz lazımlı səviyyədə icra olunmadığını müşahidə edirik. Bildiyiniz kimi bu ilin əvvəlindən hakimiyyət orqanları ən yüksək səviyyədə bəyan edirlər ki, ölkədə islahatlar həyata keçirilir, gizli iqtisadiyyatla mübarizə, korrupsiya və rüşvətxorluqla mübarizə tədbirlər həyata keçirilir. Eyni zamanda da müxtəlif sosial paketlərin tətbiqi vasitəsilə Azərbaycanda əmək haqqlarının artırılması vasitəsilə 4 milyon əhali bundan faydalanıb, pensiyalarının məbləğinin artırılması ilə 700 minə kimi əhali də pensiyaların artımından fayda görüb. Siz necə düşünürsünüz? Bu islahatlar, bu sosial elan olunan sosial paketləri necə şərh edərsiniz? Əvvəla, sosial istiqamətdə dəyişikləri inkar eləmək mümkün deyil. Mən həmişə əmək haqqı artımlarını, o cümlədən pensiyaların qaldırılmasını alqışlamışam və hesab edirəm ki, Azərbaycan dövlətinin borcudur ki, öz vətəndaşını, xüsusilə də ahıl vətəndaşının, yəni pensiyaçıları nəzərdə tuturam ki, təqaüdlərini, onların fizioloji tələbatını, ehtiyaclarını qarşılayacaq məbləğdə onlara çatdırsın və bununla bağlı bütün maneələri aradan qaldırsın və onların normal
vətəndaş olaraq deyək ki, layiqli həyatı üçün lazım olan vəsaiti onlara vaxtı-vaxtında ödəsin. Yəni, bu Azərbaycanın dövlət olaraq sosial funksiyalarından biridir və bunu həyata keçirməlidir və burada xüsusi bir islahat tədbiri görmürəm və hansısa bir əmək haqqı artırılıbsa, bu cari bir fəaliyyətdir və bunu islahat onda olur ki, hansısa bir institut yaradılır, struktur dəyişikliyi baş verir, sistem dəyişikliyinə gətirib çıxarır. Mən hələ orada bir sistem dəyişikliyi görmürəm. Hətta mən sizə deyim ki, islahat adı ilə atılan addımlar da sistemsiz xarakter daşıyır və bu baxımdan da hətta müəyyən istiqamətlərdə də ki, sahibkarlıq, investisiya mühiti və digər sahələrdə baş verənlər də mən izləyirəm və onların hər birini də çalışıram, dəyərləndirim, onlar arasında bir əlaqə tapım, koordinasiya tapım və onu bir paket kimi qəbul edeyim, təəssüflər olsun ki, əlaqələndirmə yoxdur, sistemsizlik var. Eyni zamanda bu islahat adı ilə təqdim olunan tədbirləri, cari fəaliyyəti idarə edəcək bir mərkəzi hakimiyyət də görsənmir. Bilirsiniz, mən islahatlar təcrübəsi ilə çox yaxından tanışam, Polşanın da, Macaristanın da, Çex Respublikasının da, o cümlədən privat ölkələrinin, çünki o mənim tədqiqat sahəm olubdur və hal-hazırda da mənim Amerika Universitetində tədris elədiyim fənlərdən biri keçid iqtisadiyyatıdır. Çox təəssüflər olsun ki, Azərbaycanda hələ keçid dövrü davam edir. Azərbaycanda yenə də bazar iqtisadiyyatına keçid istiqamətində lazım olan institutlar yaranmadı və bu da islahatların ləngiməsinə görə baş veribdir. Hal-hazırda ölkədəki iqtisadiyyatı biz əsasən dövlətdən asılı olan inzibati amillik metodu ilə idarə olunan iqtisadiyyat adlandıra bilərik. Əslində iqtisadiyyat iki hissədən ibarət görsənir. Bir iqtisadiyyat dövlətin özünün mülkiyyətində olan iqtisadiyyatdır ki, burada deyək ki, iri vergi ödəyicilər adlandırırıq bunları. Əslində onların vergi ödəmələrində ciddi payından da söhbət getmir. Məsələn, 2018-ci ilin dövlət büdcəsinin icrası haqqında hesabat göstərirdi ki, Azərbaycan dövlət neftikəti, Azərenerji, eyni zamanda Azərsu və Azərbaycan dəmir yolları açıq səhmdar cəmiyyətinin dövlət büdcəsinə verdiyindən çox dövlət büdcəsindən aldığı olubdur. Yəni, il ərzində belə deyək ki, dövlət büdcəsindən daha çox pay götürüblər, nəinki dövlət büdcəsini ödəyiblər. Digər iri vergi ödəyicilər, o cümlədən deyərdim ki, Xəzər dəniz gəmiçiliyi, Azal və bunlar arasında nisbətən belə deyək ki, dövlət büdcəsinə əlavə vəsait ödəyənlərdirlər, amma böyük vəsait ödənilmir. Və görsən oldu ki, Azərbaycanda bir dövlət mülkiyyətində olan şirkətlər var, onlar böyük borclamalara gedirlər. Və eyni zamanda onlar dövlət büdcəsinə verdiyindən çox dövlət büdcəsindən subsidiya alırlar və bu son nəticədə dövlətə əlavə maliyyə yükü yaradır. Digər bir sektor isə özəl sektordur. Özəl sektorda isə rəqabət yoxdur. Özəl sektorda da oliqarxların himayəsində olan, siyasi vəzifə daşıyan, yüksək çinli məmurların nəzarətində olan biznesdir və bu biznesdə dövlət büdcəsinə ciddi şəkildə vergi ödəmir, vergidən yayınır və bu günlərdə məsələ hesab edirəm ki, Lerik Relax istirahət mərkəzində baş verənlər bunu bir daha təsdiq edər. Mən deməzdim ki, Lerik istirahət mərkəzi yeganə bir deyək ki, subyektdir ki, təsərrüfat obyektidir ki, orada vergidən yayınma halları kifayət qədər yüksəkdir. Mən təsəvvür edin ki, onların sayı bəlkə də minlərləndir, on minlərləndir və onların arxasında nə qədər ki, siyasi hakimiyyətdə vəzifə tutan və yaxud da seçkil orqanlarda təmsil olunan, deyək ki, mən demək istəyirəm ki, parlamentin üzvləri, o cümlədən prokurorlar, hakimlər, dövlət məmurları, nazirlər durursa, nə qədər ki, siyasi hakimiyyət, biznes hakimiyyəti ayrı-ayrılıqda fəaliyyət göstərmirsə, onlar bir yerdə fəaliyyət göstərirsə, bir o qədər də Azərbaycanda siyasi islahatlardan, iqtisadi islahatlardan danışmağa dəymir. Və islahatlar üçün ən vacib olan məsələlərdən biri islahat məsuliyyətini üzərinə götürəcək bir rəhbər şəxsin müəyyənləşməsidir. Azərbaycan Nazirlər Kabineti bu funksiyanı daşıya bilmir və məsuliyyəti üzərinə götürmür. Məsələn, Polşa təcrübəsində islahatlar üçün məsuliyyətli adam o zaman baş nazir Balcerovic idi, eyni zamanda Çex təcrübəsində o zamanın baş naziri Klaus idi. Yəni, onların adı ilə bağlıdır bu islahatlar. Bugün Azərbaycanda islahatları biz Novruz Məmmədovun adı ilə bağlaya bilərikmi? Əvvəl islahatlar yoxdur. İkincisi, o islahatları yükünü, məsuliyyətini çiyinlə götürə biləcək islahatçı bir komanda yoxdur və yaxud da islahatçı komandanın lideri yoxdur. Ona görə də Azərbaycanda islahatlardan, Azərbaycanda struktur dəyişiklərdən danışmağa dəymir. İlk növbədə bizə institutlar lazımdır. Bazar iqtisadiyyatı institutları lazımdır. Məhkəmə institutları lazımdır. Rəqabət institutları lazımdır. Mülkiyyətin toxunulmazlığına təminat verən institutlar lazımdır. Birini adını çəkin, deyim ki, həqiqətən onlar var. Azərbaycan institut, icra orqanı, mərkəz aparatı, prezident administrasiyasıdır. Sizcə onlar bu islahatları həyata keçirməyə qadir deyilmi? Yəni, əslində elan eləyən hər dəfə hakimiyyət nümayəndələri ən yüksək səviyyədə elan edirlər ki, islahatlar aparılır, bunun üçün Vergilər Nazirliyində müəyyən islahatlar aparılır, bunun nəticəsi kimi Vergilər Nazirliyinin dövlət büdcəsinə ödəmələrinin miqdarının artmasını göstərirlər.
Valla deyim ki, yəni vergi və gömrük sistemində müəyyən dəyişikliklər olubdur. Mən onları da inkar eləmək niyyətində deyiləm. Amma deməzdim ki, davamlı xarakter daşıyacaq və ciddi şəkildə də dövlət büdcəsinə əlavə daxil olmaları təmin edəcək. O halda bu baş verərdi ki, ölkədə gizli iqtisadiyyatın leqallaşdırılması həyata keçirilsin. Məsələ bunlar ibarətdir ki, Vergilər Nazirliyi çox gözəl, progresiv bir paket təqdim elədi və ötən ilin büdcə müzakirəsi zamanı parlamentdə bu da çıxarıldı müzakirəyə, bu ildən tətbiqinə sərəncam verildi. Amma Vergilər Nazirliyinin paketi bu günləri Azərbaycanda tətbiq olunmur. O paketə daxil olan bəzi məsələlər özünün icrasını həyata keçirmək imkanı qazandı. Amma böyük əksəriyyəti, üsulə də mən sizə deyərdim ki, o vergi uçotunun qeydiyyatının əsasında formalaşaq vergi mükəllifiyyətinin həyata keçirilməsi məqsədlərinə nail olunmadı. Çünki uçot məsələsi Azərbaycanda çox bərbad bir vəziyyətdədir. Azərbaycanda mikro səviyyədə şirkətlər arasındakı hesablaşmalardır. Şirkət daxili mühasibat və vergi uçotunun vəziyyəti çox acınacaqlıdır. Ona görə dək ölkəyə daxil olan idxal mallarını müşayiət eləyən sənədlər onun satışını həyata keçirən şirkətlər və yaxud da ticarət şəbəkələri tərəfindən bu uçotda öz əksini tapa bilmir və yaxud da o elə yerlərə gedir ki, oradan alınan malların ümumiyyətlə heç bir sənədlə müşayiət eləmək mümkün deyil. Məsələn, bir çox ticarət şəbəkələri gedirlər öz mallarını Azərbaycanın paytaxtı Bakı şəhərində yerləşən Binə və Sədərək yarmarkasından alırlar və bilirsiniz ki, orada çox böyük dövriyyə var, gizli dövriyyə var. Amma onların heç biri sənədlə müşayiət olunmur. Nə çek verilir, nə qayma verilir, nə alınan mallar deyək ki, invoice verilir. Ondan sonra o mallar gəlir deyək ki, ayrı-ayrı dükanların piştaxtasına və həmin mallar sənədsiz mallardır. Belə olan halda hansı vergi istatından danışmaq olar, hansı vergi sotundan danışmaq olar. Ona görə də hesab edirəm ki, sürədə vergi və gömrük sahəsində istatların səmərəsi yalnız o zaman hiss olunacaq ki, həqiqətən Azərbaycanda gizli iqtisadiyyat leqallaşacaq. Azərbaycanın tutaq ki, ticarət dövriyyəsində əhəmiyyətli yeri olan Sədərək və Binə yarmarkasında da mallar onu müşahidə edən sənədlərlə bir yerdə satışa çıxarılacaq. Çox üzr istəyirəm, biz hazırda adı çəkilən ticarət obyektlərinin mövqeyini səsləndirə bilmirik bu verilişdə. Onlara qarşı olan iddialara cavab ala bilmirik. Bir də ki, Qubat bəy, siz Hesablama Palatasının sədrinin nəticə əsaslı büdcəyə keçidlə bağlı təklifini təqdir etmişdiniz. Nədir nəticə əsaslı büdcə? Azərbaycan bunu tətbiq eləsə, onun hansı üstünlüklərindən yararlana bilər? Çox sağ olun. Yəni, bu sual da əhəmiyyətli suallardan biridir. Xüsusilə də bu siyasi söhbətlərdən sonra yenə qayıdırıq Azərbaycanın büdcə və maliyyə idarə etməsi məsələsinə. Bilirsiniz, Azərbaycanın büdcəsinin 60%-i müxtəlif əsaslarla təsnif olunur. Yəni, buna iqtisadi, təşkilatı və funksional biz təsnifat deyirik. Yəni, bilirik ki, oradan bu büdcəni kim xərcləyir, hara xərcləyir və necə xərcləyir. Və orada biz ayrı-ayrı xərc maddələrini səhiyyə büdcəsində də, təhsil büdcəsində də, idarə etmə büdcəsində də görə bilirik. Təəssüflər olsun ki, investisiya büdcəsidir, müdafiə büdcəsidir və digər xərc maddələri üzrə belə bir təsnifat yoxdur. Amma ən çox təəssüflərdinizi halda ondan ibarətdir ki, bayaq dediyim həmin o büdcə, səhiyyə, təhsil, idarə etmə də yalnız 3 əsasda təsnif olunur və proqram əsasında təsnifat yoxdur. Bu günləri büdcə vəsaitlərinin səmərəliliyini qiymətləndirmək üçün, ümumiyyətlə büdcə vəsaitlərinin mənimsənməsinin qarşısını almaq üçün ən vacib olan təsnifat proqram təsnifatıdır. Proqram təsnifatı nədir? Azərbaycanın büdcəsi proqramlar üzrə bölüşdürülür və orada kodlaşdırılır. Ta ki, belə deyək də, hər bir proqram söhbət yalnız bir ildən getmir, bir neçə illik proqram olur. Belə proqramlar var əslində səhiyyə büdcəsində. Məsələn, deyək ki, talasemiyalı xəstəliklərlə mübarizə proqramı. Amma bu proqramı ölçmək üçün lazım olan indikatorlar yoxdur. Məsələn, biz qarşımıza qoymalıyıq ki, bir il ərzində dövlət büdcəsindən bu xəstəliklə mübarizə məqsədi ilə biz 100 milyon pul ayıracağıq məsələsi deyirəm və bunun nəticəsində talasemiyalı xəstəliklərin sayı 10% azalacaq. Növbəti il biz 80 milyon ayıracağıq, bunun nəticəsində 15% azalacaq. Yəni bu ona gətirib çıxaracaq ki, 5 ildən sonra Azərbaycanda talasemiyalı xəstəliklərin sayı 2 dəfə azalacaq. Bu bir misaldır. Və belə olan halda siz mətbuatda, mən ekspertdə həmin büdcədən ayrılmış vəsaitin səmərəliliyini qiymətləndirə bilirəm. Bir ildən sonra baxıram nəticələrə, görürəm ki, bu qədər vəsait xərclənib, amma nəticə indikatoru əsasında ölçə bilirəm ki, vəsait səmərəli xərclənib, yoxsa yox. Xərclənməyibsə bunun səbəbləri nədir? Deməli, burada büdcə vəsaitlərinin təyinatında müəyyən problemlər var. Yəni, bu bir misaldır. Məsələn, təhsilə biz vəsait ayırırıq, amma bugün Azərbaycanda
görürsüz, kifayət qədər ildən ilə təhsilə gedən vəsaitlər çoxalır. Amma baxın, qəbul imtihanlarında görürük ki, qəbul balları aşağı düşür. Eyni zamanda abituriyentlərin sayı azalır. Bunlar özü bir indikatordur. Bunu proqram şəklində sala bilsək və bir proqram şəklində bunu kodlaşdıra bilsək, çox asanlıqla Maliyyə Nazirliyi, o cümlədən müxtəlif qeyri-hökumət təşkilatları, ekspertlər, mətbuat Azərbaycan büdcəsində hər bir xərc maddəsinin təhsilə də, səhiyyə də, idarə etməyə də gedən vəsaitlərin səmərəliliyini qiymətləndirmə imkanlarına malik olacaq və düşünürəm ki, nə qədər gec deyil, bunu etmək lazımdır. İsa Van Palatasının açıqlaması gecikmiş açıqlamadır, amma mən ona görə təqdir edirəm ki, bu Azərbaycana lazımdır. Mən özüm şəxsən bunun hazırlanması ilə bağlı bir müddət Qırğızıstanın paytaxtı Bişkekdə işləmişəm, onların Maliyyə Nazirliyi üçün bu sistemi qurmuşam. Bir beynəlxalq ekspert olaraq BMT-nin inkişaf proqramının dəvəti ilə, yəni demək istəyirəm ki, müəyyən təcrübələr də var, o cümlədən başqa ölkələrin ən yaxşı təcrübələr təbii ki, Şərqi Avropa ölkələrindir. Onlar da öyrənib Azərbaycanda tətbiq eləmək mümkündür. Əslində demirəm ki, Azərbaycandakılar bunu bilmirlər. Bilirəm ki, müəyyən məlumatlı, təcrübəli, ixtisaslı kadrlar da var. Sadəcə olaraq bu bir siyasi qərardır. Əgər siyasi qərar olarsa, o halda Azərbaycan büdcəsi də proqramlar üzrə təsnif oluna bilər. Bu proqramlar üzrə təsnifat həm də nəticə əsaslı büdcəyə keçid deməkdir. Və biz onda görəcəyik ki, Azərbaycanda il ərzində xərcləmiş vəsaitin nəticəsində hansı dəyişikliklər baş veribdir və bu vəsaitlər nə dərəcədə səmərəli xərclənibdir. Səfiyyə xanımsə siz bu artımlardan sonra təklif eləmişdiniz ki, istehlak səbətinə yenidən baxılsın. Bu 2015-ci ildən bəri dəyişməyib Azərbaycanda istehlak səbəti, elədirmi? Doğrudur. Axırıncı dəfə 2014-cü ilin iyun ayında Nazirlər Kabinetinin qərarı ilə istehlak səbətinin yeni tərkibi müəyyənləşdirilibdir. İstehlak səbətinin tərkibi 3 hissədən ibarətdir: ərzaq, qeyri-ərzaq və xidmət xərcləri. Qeyd eləmək istəyərdim ki, həmin o ərzaq və qeyri-ərzaqın da bütövlükdə götürəndə səbətin özünün də tərkibində müəyyən dəyişikliklərə ehtiyac var. Əvvəla 2015-ci ildə istehlak səbətinin yeni tərkibi devalvasiyadan əvvəl qüvvəyə minmişdi, sonradan devalvasiya, ondan sonraki dövrdə isə də ki, müasir elmi, texniki tərəqqinin nəticələrinə çıxış, o cümlədən informasiya, kommunikasiya texnologiyalarının inkişafı, yeni texnologiyaların Azərbaycana gəlməsi, eyni zamanda yeni xərclərin yaranmasına gətirib çıxartdı. Yəni bu xərclər əsasən xidmət sektorundadır, deyək ki, internetlə bağlı xərclər. O zamanlar heç mobil internet o qədər də populyar deyildi. İndi mobil internet ayrıca bir xərc maddəsi kimi ora daxil edilə bilər. Eyni zamanda müəyyən istiqamətlərdə hesab edirəm ki, əhalinin menyusunda da istehlakında da dəyişikliklər baş veribdir. O cümlədən son zamanlar qiymət artımı ilə yanaşı həm də əmək haqqı artımları baş verdi. Bilirsiniz, bir maraqlı ifadə var ki, adamın cibində pul olanda özünü daha varlı hesab eləyir və mağazadan daha çox alış-veriş eləyir və indiki halda gəlir, həqiqətən Azərbaycandakı artımlar insanların maddi rifahının yaxşılaşmasına gətirib çıxaracaqsa, o birmənalı şəkildə həm də istehlak səbətinin dəyərinə təsir göstərməlidir və bizim istehlakımızın strukturunu dəyişməlidir. Buna görə də müasir tələblərə uyğun olaraq istehlak səbətinin yeni tərkibi müəyyənləşməlidir və yeni tərkib hesab edirəm ki, yalnız ölkə üzrə müəyyənləşməli deyil. Onun icrası zamanı biz çalışmalıyıq ki, istehlak səbətini Bakıda da, regionlarda da ayrı-ayrılıqda hesablayaq. Ən azı Azərbaycanın 9 iqtisadi regionu üzrə bunu hesablamağa ehtiyac var. Və qeyd eləmək istəyirəm ki, Azərbaycan istehlak səbətinə yenidən baxılması nəyə gətirib çıxaracaq? Onun hansı əhəmiyyəti var? Yəni əslində normativlər dəyişə bilər və istehlak səbətinin ümumi məbləğində artım baş verə bilər və bu daha düzgün sosial siyasət yeritməyə şərait yarada bilər və biz bilərik ki, həqiqətən gerçəkdən pensiyaçının, təqaüdçünün bir ay yaşayışı üçün onun minimum xərcləri nədən ibarətdir və yaxud da 0-6 yaşında uşağın minimum xərcləri nədən ibarətdir. Bilirsiniz, bizim istehlak səbətində 3 qrup demək olar ki, hesablama aparılır. Birinci 0-14 yaşlı uşaqlar üçün, əmək qabiliyyətli əhali üçün və bir də pensiyaçılar üçün. Amma əslində 0-14 yaşlı uşaqların istehlak səbəti özü müxtəlifdir. 0-6 yaşında bir tələb ola bilər, 6-10 yaş başqa tələb, 10-15 yaş başqa tələb. Ona görə uşaqlar üçün istehlak səbətini mən təklif edirəm ki, 3 qrupda fərqləndirək. İstehlak səbəti yalnız Azərbaycan üzrə bir səbət kimi hesablanmasın. İstehlak səbəti daha düzgün olardı ki, həm də regionlar üzrə ayrı-ayrı hesablansın. Məsələn, deyək ki, Xaçmazda pomidorun qiyməti ilə
Bakıda pomidorun qiyməti eyni deyil, amma istehlak səbətində Bakıdakı sakində, Xaçmazdakı sakinində eyni miqdarda pomidor istehlak eləməsi nəzərdə tutulur və qiymət faktoru buna təsir göstərir. Ona görə də normativlər dəyişərsə, yeniləşərsə, istehlak səbəti həm də regionlar üzrə hesablanarsa və bu dövrü olaraq yeniləşərsə, bizdə ildə bir dəfə istehlak səbəti tətbiq olunur, heç olmasa rübdə bir dəfə olarsa, onda biz daha düzgün müəyyənləşdirə biləcəyik ki, Azərbaycan vətəndaşının minimum yaşayışının dəyəri nədən ibarətdir? Pensiyası üçün bu məbləğ nə ifadə edir? Uşaqlar üçün nə ifadə edir? Məsələn, biz alternativ yolla hesablamalar aparmışıq və görürük ki, rəsmi hesablamalarla müqayisədə Azərbaycanda xüsusilə də uşaqların yaşayışının minimum dəyəri yüksəkdir. Nəyə görə uşaqların yaşayışının minimum dəyəri yüksəkdir? Çünki uşaqların Azərbaycanda həm qida, həm də ki, geyim əşyaları böyüklər üçün lazım olan qida və geyimlə müqayisədə daha bahadır. Və o baxımdan həm də uşaqların əyləncəsi, uşaqların aludəsi olduğu sahə, internet və digər istiqamətlərdə də əlavə xərclər tələb edir. Buna görə də mən hesab edirəm ki, istehlak səbətinin gerçək olaraq müəyyənləşdirilməsi və məsələn bu sosial paket deyirlər, birinci paket, ikinci paket, həmin paket üzrə nəzərdə tutan tədbirlərin də dürüst şəkildə tətbiqinə gətirib çıxara bilər. Və biz bilməliyik ki, ehtiyac zənbili nə qədərdir, biz bilməliyik ki, ehtiyac həddi nə qədərdir. Biz bilməliyik ki, deyək ki, minimum əyaqı hansı səviyyədə olmalıdır ki, əhalinin sürədarari qruplar üzrə yaşayışının minimum dəyərini özündə ifadə edə bilsin.